Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Son dəqiqə Xankəndidəki erməni separatçılar qorxu içində şəhərdə naməlum adamlar çəkilişlər aparır. Xankəndidə mənzillənmiş erməni separatçıları isterikaya düşüblər. Şamas Info xəbər verir ki, buna səbəb son bir neçə gündə şəhərdə naməlum adamların gizli şəkildə çəkilişlər aparmasıdır. Qondarma rejimin polisi bununla bağlı məlumat yayaraq bildirib ki, onlarda naməlum şəxslərin şəhərdə çəkiliş aparması barədə məlumat olsa da həmin şəxslərin kimliyini müəyyənləşdirə bilməyiblər. Ona görə də Xankəndidə yaşayan ermənilərə müraciət ediblər ki, həmin şəxsləri gördükdə və ya bu barədə məlumat aldıqda polisə müraciət etsinlər. İşin ən qəribə tərəfi odur ki, separatçılar bu işin Azərbaycan xüsusi xidmət orqanları tərəfindən həyata keçirildiyini iddia edirlər. Onlar hesab edirlər ki, Azərbaycan kəşfiyyatı Xankəndidə çəkilişlər apararaq iki əsas məqsədə çatmağa çalışırlar. Birincisi, Xankəndidəki gizli obyektlərin yerini müəyyən etməkdir. Digəri isə Qarabağdakı ermənilərə göstərmək istəyirlər ki, istənilən vaxt Xankəndi və digər şəhərlərə girə bilərlər ki, burada da məqsəd əhalidə qorxu yaratmaqdır. Qeyd edək ki, bunlar qorxu və isterikanın əlamətlərindən biridir. Hazırda Qarabağda yaşayan separatçılar o dərəcədə isterika içindədirlər ki, Azərbaycan ordusunun hər an şəhərə daxil ola biləcəyini dilə gətirirlər.